eləyiblər. Mən o qədər rahatlaşmışam ki, Füsuray kimə qəlbə tutsa ayran, tutmasa qatıq teması da. Herkese salam. Bugün sizinle birlikte xarici təhsil videomuzun davamını paylaşırıq. Xarici təhsil videomuzun birinci partında qəbullarımızı bölüşmüşdük. Həmçinin necə mərhələyə başladığımızdan danışmışdıq. Bugün isə davamını, hansı universitetə qəbul olduğumuzu, hansı ölkəni seçdiyimizi bölüşəcəyik. Biz bir çox universitetlərdən qəbul almışdıq, hansı ki biz ümumilikdə 3 ölkəyə müraciət eləmişdik. İtaliya, Litva və Polşa. Biz onlar arasında yalnız Litvanı seçdik. Buna səbəb ilerleyen dəqiqələrdə mən bu barədə ətraflı məlumat verəcəm. Niyə Polşanı və yaxud İtaliyanı yox, sadəcə Litvanı seçdik. Bu barədə danışacağıq. Biz hər ikimiz əvvəlki videoda bildirdiyimiz kimi eyni universitetlərə müraciət eləmişdik. Hansı ki bir ölkənin daxilində olan eyni universitetlərə və biz onlar arasından Litvada yerləşən Vaitat Magnus Universitetini seçdik. Hansı ki mən oradan 25% endirim, yəni diskont qazandım. Zema isə 75% diskont qazandı və bu da seçməyimizdə əsas səbəb idi ki, biz oranı seçək. Hansı ki bu da bizim büdcəmizə, yəni xeyri var idi. Ondan əvvəl olaraq da Vaitat Magnus Universiteti, yəni Litvada tanınmış universitetlərdəndir və biz düşündük ki, bu bizim gələcək hədəflərimizə daha da yaxşı bir yol verə bilər. Bunun üçün biz Vaitat Magnus Universitetini seçdik. Niyə İtaliyanı seçmədik? İtaliyada biz top 200'də olan universitetlərdən qəbullar almışdıq, lakin ona görə seçmədik ki, İtaliyada yaşamaq biraz çətindir maliyyə baxımından. Yəni orada iş imkanları biraz düşünürəm ki, zəifdir və mən araşdırdım. Zema və mənim üçün o ölkə olaraq uyğun değildi. Polşanı ona görə seçmədik ki, Polşada hal-hazırda viza problemləri çox ciddi şəkildə çətinləşir və mən düşünürdüm ki, əgər biz vizaya müraciət eləsək, bir çox gecikəcəyik. Ona görə də bəli püşkatma idi. Ona görə Polşaya da müraciət eləmədik. Geriyə qalırdı sadəcə olaraq bir Litva. Litvada da düzdür, problemlər çox yaşadıq, lakin artıq demək olar ki, hal-hazırda mən TRP-mi, yəni Temporary Resident Permit almışam və sadəcə onun gəlməyini gözləyirəm ki, Litvadan bura gəlsin və mən də çıxım gedim. İndi isə gələk seçdiyimiz ixtisaslara. Mən bakalavr hüquqşünaslığı bitirmişəm Bakı Dövlət Universitetində, lakin seçdiyim ixtisas diplomatiya və beynəlxalq münasibətlər. Mən də AIZ-ni bitirmişəm, Neft Akademiyasını və orada biznesin idarə olması proqramlarını bitirmişəm və mənim müraciət etdiyim magistr proqramı isə biznes logistikadır. Düzdür, mən o sahədə çox da özümü görməsəm belə, amma düşünürəm ki, endirim qazandım deyə oranı seçdim. Amma sırf endirim deyə oranı seçmədim, çünki hüquqla diplomatiyada yəni biraz oxşardı hardasa və gələcəkdə Avropada işləmək istəsən, beynəlxalq təşkilatlarda həm bakalavrım hüquqşünaslıq, həm də magistrim beynəlxalq münasibətlər olduğu üçün çox rahat iş tapa biləcəyimi düşünürəm. İndi isə gələk məncə müraciət prosesinin ən ziddiyyətli məsələsinə. Səncə hansıdır? Şirkət seçimi. Bəli. Ya özünüz müraciət eləyin, ya da ki şirkət seçin. Özünüz müraciət eləsəniz, içinizdə daima bir narahatlıq olacaq. Səhv mi etdim, düz mü etdim deyə, amma bəzən şirkətlərlə dedəndə bu narahatçılığı yaşadılar sizə və düzgün prosesinizi eləmirlər. Yəni ona görə çalışın. Əgər ingilis diliniz yetərlidirsə, özünüz müraciət eləyin. Yox, əgər özünüzə etibar eləmirsinizsə, uğurlu, yəni yaxşı bir şirkətlə eləməyə çalışın. Açığı mən müraciət eləyən vaxtı mən işləyirdim. Ona görə vaxtım yox idi, yəni müraciət eləməyə. Sadəcə istəyirdim ki, belə deyim də, müəyyən bir ödəniş qarşılığında kiməsə pul verim. Həmin şəxslər mənə görə müraciət eləsinlər və elə də etdim. Və şirkətdə çox uğurlu bir şirkət seçdim. Həqiqətən şirkətin adını bura qeyd edəcəm. Foreddir şirkətin adı. Mənim bütün proseslərimi həqiqətən çox uğurlular başa vurdular və mən onlardan çox razıyam. Demək olar ki, artıq sonuncu mərhələdəyəm. Bayaq da qeyd etdiyim kimi, sadəcə kartımın gəlməyini gözləyirəm. Mən bəzən olur ki, məsələn, mənim ətrafımda dostlarımdan da xarici təhsilə müraciət edənlərə başqa şirkətlərlə etmişdik. Onlar məsələn çox problemlər yaşadılar. Hətta zəng edirdilər, heç cavab vermirdilər. Ümumiyyətlə əlaqə nömrələri də qoymurdular bəzən, sadəcə mail üzərindən danışırdılar. Bugün mail yazırdı, 3 gündən sonra cavab verirdi. Çalışın elə şirkətlər seçəndə, şirkət elə seçin ki, sabah gün sizə problem yaşatmasınlar və sizin bütün proseslərinizi uğurla başa vursunlar. Məsələn, mən şirkət seçərkən əsas nəyə baxmışdım? Ümumiyyətlə Azərbaycanda hər şirkət bütün universitetlərə müraciət etmir. Yəni hər şirkət bütün ölkələrdə uğurlu ola
ola bilməz. Yəni məsələn bir şirkətin məsələn deyirəm Litvada əməkdaşlığı və yaxud orada ora daha çox tələbələr göndərirsə, çalışın həmin şirkəti seçin. Məsələn Azərbaycanda çox şirkətlər tanıyıram ki, mən bütün dünyaya o tələbələr göndərirlər. Məsələn, mən həmin şirkətlərlə açıq müraciət etmək istəmirəm, çünki onların başı çox qarışıqdır. Yəni onlar insanı saymırlar da, belə deyim. Amma məsələn biz elə şirkətlə müraciət elədik ki, sırf Litva və Baltikan ölkələrə müraciət eləyirdi və bəzi belə deyim də Avropa ölkələrinə və həqiqətən mən onlardan çox razı qaldım və mənim bütün prosesimi tam uğurla başa vurdular. Çox məsuliyyətli idi həqiqətən orada, belə deyim, Günel xanım. Ondan əlavə olaraq da daim motivasiya verirdi və mən bəzən çox demotivasiya olurdum, çox yüklənirdim ki, alınmadı, artıq bu sonunda qutardı. Günel xanım yəni dəstək olurdu həmişə bizə və bizi bütün sənədlərimizi bəzən xəbərimiz olmadan belə həll edirdi. Sonda olaraq Günel xanıma təşəkkür edirəm, həqiqətən. Yaxşı ki, sizi seçdik. Əgər kimsə Günel xanımla və yaxud Forex şirkəti ilə müraciət etmək istəsə, bura linkini qoyacam və yaxud Instagram adreslərini qoyacam. Onlar üzərindən müraciət edə bilərlər. Biz ümumiyyətlə şirkət seçərkən çox konsultasiyalarda mən iştirak etmişəm. Bəziləri ilə onlayn, bəziləri ilə ənənəvi şirkətlərinə gedirdim. Mənə yalandan vədlər verdilər ki, sən dövlət proqramının qalibisən, artıq qalibisən, sənə aylıq 560 euro təqaüd veriləcək. Litvadan məsələn də Litva dövlət təqaüdünün qalibisən. Eləyiblər. Mən o qədər rahatlaşmışam ki, Füsuday kimə qəlibəm, mənə nəyə lazımdır? O qədər şeylər danışırlar. Ödənişlərdir, 2000 üzəridir. Yəni ödənişlərini götürürlər, məsələn şirkətin ödənişlərindən deyirəm, 2500-3000 manat. Deyirsən ki, yəqin bu qədər məndən pul alırlarsa, bunlar bunu eləyərlər də. Sonra baxıram ki, bunlar mənim yerimə intervyuya girməyəcək. Bunlar mənim yerimə gedib vizadan, intervyudan keçməyəcək. Bunlar yəni necə eləyə bilərlər onu? Sonra da insana həqiqətən dərk edir ki, bu qeyri-mümkün olan bir şeydir. Məsələn, dövlət proqramının məsələn şərtində yazılıb ki, ora 7 IELTS. Məsələn, mənim varsa 6-5 IELTS-ım, əlbəttə məni seçməyəcəklər. Mənim məsələn orada şərt qoyublarsa 90+ ortalama, mənim varsa 85 ortalamam, 6-5 IELTS-ım, əlbəttə mən seçilməyəcəm. Yəni onlar sadəcə boş-boş vədlər verirlər. Sonrakı məsələn müqavilə imzaladınız siz onlarla, sonrakı mərhələdə sizə deyəcəklər ki, məsələn, IELTS-ınız aşağı idi, ona görə alınmadı sizdə. Sizə problem yaradacaqlar onu, özləri heç problem şey eləməyəcək onu. O pulunu götürür, məsələn, sizdən ödənişin 50%-ni alır, sonra da 50%-ində əgər tutsa ayıran, tutmasa qatıq teması da, alınsa 50%-ni alacaq, alınması da heç almayacaq, yenə zaten oradan qazanır. Bir də əgər getməmişdən qabaq ümumiyyətcə yataqxana və s. kimi ev tutmaq istəyirsinizsə, bu kimi şeyləri nəzərə alın. Çünki istər Litva və yaxud başqa ölkələrə müraciət etsəz belə nəzərinizdə olsun. Çünki artıq son vaxtlara yəni getməyinizə az qalmış, ev tapmaq və yaxud yataqxana tapmaq çox çətindir və buna görə artıq çox diqqətli olun. Mənim dostlarım məsələn Almaniyaya müraciət etdilər və yaxud başqa ölkələrə müraciət etdilər. Bununla bağlı çox sıxıntılı problemlər yaşadılar. Nəzərinizdə olsun ki, ümumiyyətlə getməmişdən bir ay qabaq, 20 gün qabaq mütləq şəkildə ev və yataqxana tapmağa çalışın ki, orada gedib problem yaşamayasınız. İndi isə gələk Instagramdan xarici təhsillə bağlı bizə verilən sualları cavablandırmağa. Birinci sualımız odur ki, xaricdə təhsil almağa nə zaman qərara gəldiniz və ölkə seçimini nəyə görə etdiniz? Xarici təhsil almağa nə zaman qərar verdim? O zaman qərar verdim ki, artıq mən 2-ci kurs idim və bəzi dostlarım artıq xaricdə təhsil almağa başlamışdı və ora getdikdən sonra orada onlarda olan inkişafı gördüm və mən də sonra qərara gəldim ki, həqiqətən yəni mən də getməliyəm. Sadəcə o vaxt sürü psixologiyası ilə düşünürdüm. Sonradan amma fikir verdim ki, həqiqətən də yəni gedən şəxslərdə çox inkişaf var və artıq öz həyatlarında ilk addımlarını yəni uğurla atırlar və mən də qərara gəldim ki, mən də xarici təhsil alacağım. Sonra Zem ayında yanıma qoşdum və hər ikimiz başladıq yola. Ölkə seçimini əsasən hər ikimizin ortaq maraqları üzərinə etdik. Səbəbi də bu idi ki, hər ikimiz həmin ölkədə rahatlıqla işləyə biləcəkmi və həmin ölkədə olan iş imkanları və yaxud bizə qatacağı dəyərləri düşündük və ona görə seçdik Litvanı. Amma düşünürəm ki, gələcək hədəflərimiz üçün məncə Litva o qədər də yaxşı olmaya bilər və gələcəkdə inşallah biz bunu yenidən düşünəcəyik. Növbəti sualımız, hansı ölkə, hansı təqaüd, hansı proqram mən də hazırlaşmaq istəyirəm deyə sualım çoxdur.
Deməli, biz Litvaya müraciət eləmişdik deyə, biz də Litva Dövlət Təqaüdünə müraciət eləmişdik. Ondan eyni zamanda müraciət etdiyimiz universitetlərin daxili təqaüdlərinə də müraciət etmişdik. Əgər dövlət təqaüdlərini qazanmırsınızsa, yəni çox da belə deyim də, narahat olmayın və yaxud keyfinizi pozmayın. Universitetlərin daxili təqaüdləri var bəzilərinin, onlara müraciət edib və yaxud təqaüd qazana bilərsiniz. Yəni bundan istifadə edə bilərsiniz ən azından ki, məsələn illiyinizdən diskount olsun və yaxud isə hər aylıq bir təqaüd bölsünlər. Ondan əvvəl olaraq da məsələn biz Polşaya müraciət eləmişdik. Polşada Stepan Banaka müraciət etmişdik, amma sonradan oranı artıq seçmədik deyə heç davamını keçmədik və onunla yanaşı İtaliyaya müraciət etdik. İtaliyada təqaüd hədsiz dərəcədə çoxdur və mən düşünürəm ki, əgər ödənişsiz təhsil almaq istəyən tələbələr əksəriyyəti İtaliyanı məncə seçməlidir. Çünki həm universitetlərin illiyi azdır, həm də ki, tələbələr üçün daha çox təqaüd imkanları mövcuddur və sosial imkanları, yəni mənəvi imkanları yaxşı olmayan şəxslər üçün onlara daha çox təqaüd şansları yaradırlar. Sadəcə yaşam xərci. Bəli, sadəcə olaraq yaşam xərci çoxdur orada. Yəni məncə iş tapmaq da biraz problemlidir. Dil istəyir. Dildən əlavə də, yəni iqtisadiyyatı çox da güclü olan ölkə deyil deyə, orada yəni iş imkanları o qədər də yaxşı deyil. İndi viza suallarına, viza sualları Tam da eyni olur. bəli, demək olar ki, hər kəsə ümumiyyətlə intervyularda demək olar ki, suallar hamıya eyni verilir. Yəni eyni şeylər olur. Yəni niyə bu universitet, niyə bu ixtisas, niyə 5 ildən sonra harada Çaşırıcı görürsən? suallar da verirlər. Hansı işdə işləyirsən? Hə, mənə məsələn vizada intervyuda sual verdi ki, Litvada harda işləyəcəksən? Mən dedim ki, mən işləməyi planlaşdırmıram, yalnız oxuyacağam, amma əslində olan hə, sonra yəni adama çaşdırıcı suallar çox verirlər. Yəni çaşmamağa çalışın və təmkinli olmağa çalışın. Bəli, intervyu ilə bağlı əgər PDF-i, bizdə PDF suallarımız mövcuddur. Əgər istəsəniz bizə Instagram üzərindən yaza bilərsiniz. Həmin sualları biz sizə ata bilərik. Ümumilikdə, yəni intervyu, yəni əgər rahat birisinizsə çox da ağır keçmir. Sadəcə olaraq, məsələn, niyə bu universitet seçdiniz, niyə bu ixtisas seçdiniz, 5 ildən sonra sizi harada görürsünüz? Niyə öz ölkəniz yox? Bəli, niyə məsələn, ümumiyyətlə öz ölkənizdən əlavə, niyə məsələn başqa Avropa ölkəsi yox bu ölkə, niyə başqa universitet yox bu universitet, niyə başqa ixtisas yox bu ixtisas? Yəni hər birinin dərinliyinə düşürlər, bəli. Daha çox suallar sizin maliyyə hesabatlarınızla bağlı verirlər. Məsələn, bu pul sizi görəcəkmi? Pulun qaynağı nədir? Bəli, pulun qaynağı nədir? Ondan əlavə məsələn siz daha çox bu pulla məsələn aylıq hesablamışsınız, sizin yaşam xərciniz nə qədər olacaq, harda qalmağı planlaşdırırsınız və sairə tipli suallar verirlər. Yəni normal cavab verən, düzgün sənədlərinizə uyğun düzgün cavab verirsinizsə, demək olar ki, kəsilmə ehtimalınız yoxdur. Əgər bu yola başlayırsınızsa, təmkinli və iradəli və səbirli olmağa çalışın. Hər şey yaxşı olacaq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Bundan sonraki videolarımızı inşallah xaricə çəkməyi planlaşdırırıq. Xarici təhsillə bağlı hər hansı bir sualınız olarsa, bizə Instagram üzərindən yaza bilərsiniz. Videonu bəyəndiyinizsə bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Sizi çox sevirik. Ondan əlavə olaraq da, əgər materialları istəyirsinizsə, yenə də bizi Instagram üzərindən yaza bilərsiniz. Sağ olun, gəlin görüşlərə.